Biz vaksinin aleyhine değil, biz mecburiyetin aleyhineyiz. Biz hukuk pozmanın aleyhineyiz. Biz insan haklarının, biz insan sağlamlığına müdahalenin, hem de kobut müdahalenin aleyhineyiz. Siz benim yan hastalıklarımı bilmeye bilmeye, beni, hala senin vaksin vurdurmuşsan yok vurdurmam. Kes bu otakta hekim vursun gel sana dal. Bir vaksinasyon olur mu? Siz ne bilirsiniz o adam hansı hastalıkları? O ölsünün mesuliyetini kim taşıyır? Nece taşıyır? Ha, siz statistika yazacaksınız ona göre. Bu cür olur mu? Kimse bir furgonda, Jiguli markalı maşında, 04 markalı maşında gözümüzden ama gördüğümüz değil. Burada da yazırlar ki, kendi nümayəndəsi həkimi Niva maşınla sahələrdə vaksinasiya edirlər. Olur mu belə bir şey? Bu ne vaksinasiyadır? Ya ki, üzür istəyirəm mən ifadəyə görə. Heç yaylaqda qoyunları bu cür vaksinasiya eləmirdilər. Xəstəliklərə qarşı. Siz Azərbaycan insanı haqqında nə təsəvvür yaradırsınız? Maşında düşüb də kənd-kənd, küçə-küçə, işlədiyi sahə-sahə vaksinasiya edirsiniz. Siz o adamın xəstəliyini bilirsiniz. Siz bilirsiniz ki, o işlədiyi yerdə sizin vurduğunuz vaksindən sonra hansı xəstəliklərin daşıyıcısı olub yerində də ölə bilər? Gün vurmadan ölə bilər, halı pisləşib ölə bilər. Siz necə onu edə bilirsiniz? O ən azı xəstəxana şəraitində vurulmalıdır, heç olmasa bir saat qalmalıdır və yaxud da ondan sonra evində gedib bir gözləməlidir ki, halında bir dəyişiklik olur yoxsa yox. Olmaz bu şəkildə, biz bunun əleyinəyik. Məcbur etməyin. Sağlamlığa görə kimsə səni nəyəsə məcbur edə bilməz. Hüquq pozma buradadır. Yoxsa vaksinləşmə kim istəyir vurdursun, kim istəyir ki, kim inanırsa ki, həkimlər də inandıra bilirsə ki, vaksinləşmə COVID-19 xəstəliyindən qoruyur və daha yaxşı effekt verir, eyvallah. Kömək eləsinlər, təşviq etsinlər, insanlar inansın. Nədən inanmadan insanları məcbur edirsiniz buna? Niyə insanlar inanmır? Bu sualı heç verdiniz mi özünüzə? Siz özünüzə bir sual verdiniz mi? Nədən mən vaksin vurdururam? Vaksin vurdurub sayıları artdıqca ölüm halları da artır, insanlarda yoluxma halları da artır. Bu sualın cavabını verməyənə qədər insan sənə niyə inanmalıdır? Azərbaycan vətəndaşı niyə sənin vaksinləşmə siyasətinə qarşı çıxmamalıdır? İqbal bəy, əsaslandırılır ki, dünyada da belədir. Yanlış bir şeydir. Avropa Şurasının yanlış Almanya'da. Bir şeydir. Təşviq edirlər, lakin məcburiyyət yoxdur. Mən sizə Avropa Şurasının iyul ayının 21-də qəbul etdiyi rezolyusiyanı dedim. Mən təəssüf olsun ki, telefonum yoxdur burada, nömrəsində deyərəm, onu lap sizə ataram, siz onu şərhə də atarsınız, rus dilində və ingilis dilində də o rezolyusiya var. Oxuyarlar vətəndaşlarımız orada və orada çox açıq, həm də böyük hərflərlə yazıb ki, heç kim məcbur edilə bilməz və bu məcbur edilmənin əleyhinə siyasi, iqtisadi, sosial diskriminasiyaya yol verilə bilməz. İnsanlar ya sağlamlıqlar ucbadından, ya istəmədikləri və ya başqa səbəblər üzərindən vaksin vurdurmursa, heç bir ayrılığa məruz qala bilməz, heç bir təzyiqə məruz qala bilməz. O cümlədən sayır sosial, siyasi, iqtisadi və digər. Ama qalmışıq. Biz qalmışıq. Çox təəssüf ki, Azərbaycan hökuməti bununla bağlı mövqeyini aydınlaşdırmalıdır. Hörmətli hökumət üzvləri də, hörmətli operativ qərargahının nümayəndələri də mövqelərini aydınlaşdırmalıdır. Ya gündəlik Azərbaycan televiziyaları var əlinizin altında. Statistika, təbliğat, təşviqat, həkimlərin danışdırılması insanları inandırın. Qoy insanlar könüllü yedib vurdursun. Niyə məcbur edirsiniz insanlar? Kətdə, tarlada, pambıq sahəsində, üzüm sahəsində, kənd icra nümayəndəsinin Nivasında adama vaksin vurdurmaq nə deməkdir? Hə? Olur mu belə bir siyasət? Olur mu insan sağlamlığına, səhiyyəyə bu cür münasibət olur mu tozun torbağın içərisində vaksin vurdurmaq? Ha? Doğrudan gülmək. Olur mu? Həqiqətən. Olmaz belə. Adam gedir asan xidmətə pasport almağa. Adama deyirlər COVID pasportun var, deyir yox, deyir keç o bir tərəfdən həkim vursun ki COVID pasport al. Soruşan yoxdur adam, bəlkə sən elə bir xəstəliyin daşıyıcısan ki o COVID peyvəndini sənə vuran kimsən yıxılıb öləcəksən. Ha? Baxın, burada Qorxmaz Əliyev yazır ki, Ucar rayonunda bazarda milləti tutub toyuq satılan yerdə vururlar vaksini. Baxın, yazıq millətimiz. Mən, baxın, yazıq, doğrudan da yazıq millətimiz. Bu şəkildə olmaz. Plan doldurursunuz mu siz? Bu vaksin ona görə vurdurulur ki, insan sağlamlığı qorunsun, insan sağlamlığına ziyan vurulmasın. Siz insan sağlamlığına ziyan vuran addımlar atırsınız. Bu hamısı ziyandır, hamısı çox ciddi problem yaradır. Yenə deyirəm, Azərbaycan insanının sağlıq durumu olduqca pisdir. Azərbaycan insanı sağlam həyat tərzi yaşamır. Bizim çoxsaylı yan xəstəliklərimiz var. Gedin onkologiyanın qabağına görün, nə qədər onkoloji insan xəstəlikdən insanlarımız əziyyət çəkir, nə qədər şəkər xəstəsindən insanlarımız əziyyət çəkir, nə qədər digər xəstəliklərdən, başqa yan xəstəliklərdən insanlarımız əziyyət çəkir, nə qədər hepatit daşıyıcısı var Azərbaycanda, gizli keçirən və s. və s. nə qədər problem olan, siz aydınlaşdırdınız mı, bu xəstəliyi olanlara vurdurmaq olmaz. Nə qədər trombinin miqdarı, qanında trombinin miqdarı yüksək olan adamlar var, sən vurursan onun qanı biraz da qatlaşdırır, yıxılır, ölür.
Azərbaycanda uzun ömürlüyün yaş həddi 73'dü. Siz bilirsiniz, çoxdur mu bizim yaş həddi? Bu hələ qadınların yaş həddidir 73. Kişilərinki faktik olaraq 69'du. Bu qədər yaş həddinin aşağı, demək həm də xəstəliklərin çox olduğu bir cəmiyyətdə siz necə belə vaksinasiya apara bilirsiniz? Bazarda toyuq satılan yerdə vaksin vurdurmaq nə deməkdir? Necə müəyyən edirsiniz bunu? Bax, məsələ bundadır. İqbal Ağazadə bu məcburi etmənin və hüquq pozmaların əleyhinədir. Bugün də əleyhinə. Yoxsa vaksin dünya qəbul edir, dünya vurdurur. Gedin, kim istəyir, kim inanır, könüllü şəkildə vurdursun. Amma könüllü istəməyən, sağlamlığı qorumaq istəyən, fərqli şəkildə prosesə yanaşan məcbur edilə bilməz. Onun haqqına kimsə girməməlidir. Onun haqqını kimsə pozmamalıdır.